İkinci fəsil. Yutanın çiçəyi. Burada məncə öz sakit sığınacaqlarını tapana qədər qaçaq mormonların düçar olduqları fəlakət və məhrumiyyətləri xatırlamaq yersizdir. Tarixdə görünməmiş bir inatkarlıqla onlar Mississippi sahillərindən Qayalıq dağının qərb tərəfinə qədər gəlib çatıblar. Vəhşilər, yırtıcı heyvanlar, aclıq, susuzluq, yorğunluq və xəstəliklər, bir sözlə təbiətin onların qarşısına çıxardığı bütün maniyələr sırf anglosakson mətinliyi ilə dəf edilmişdi. Buna baxmayaraq uzun yol və sonsuz istirablar hətta ən cəsurlarının da iradəsini zəiflədə bilmişdi. Günəş şualarına bürünmüş geniş Utah vadisi qarşılarına çıxanda öz başçılarından buraların vəd edilmiş torpaqlar olduğunu və bundan sonra sonsuza dək bu bakirə torpaqların onlara məxsus olacağını eşidəndə hamı bir nəfər kimi diz çöküb Tanrıya hərarətlə şükür duası etdilər. Young nəinki cəsur başçı, həm də ağıllı idarəçi idi. Tezliklə ərazinin xəritəsi hazırlandı və gələcək şəhərin planı çəkildi. Şəhərin ətrafı hər kəsin vəziyyətinə uyğun paylanmış ferma sahələrinə bölündü. Tacirlərə ticarətlə, sənətkarlara öz sənətləri ilə məşğul olmaq üçün şərait yaradıldı. Küçələr və meydanlar sanki sehirkarlıq nəticəsində ortaya çıxırdı. Vadidə bataqlıqlar qurudulur, çəpərlər çəkilir, tarlalar təmizlənir, ağaclar əkilir, toxumlar səpilirdi. Növbəti ildə isə qızılı sümbüllər boy atıb böyüyürdü. Bu qeyri-adi diyarda hər şey çox tez yetişirdi. Ən çox da şəhərin mərkəzindəki nəhəng məbəd günü-gündən böyüyüb genişlənirdi. Dan yeri söküləndən axşam düşənə kimi sakinləri bir çox təhlükədən çıxardıb buraya sağ-salamat çatdıran, onun şərəfinə ucaldılan bu abidənin yanında çəkic və mişar səsləri susmaq bilmirdi. İki tənha yolcu John Ferrier və onun taleyini bölüşmüş övladlığa götürdüyü balaca qızcığaz məşəqqətli səfəri mormonlarla birlikdə başa vurdular. Balaca Lucy Stengersonun arabasında onun 3 arvadı və 12 yaşlı qoçaq ərköyün oğlu ilə birlikdə rahat yol gedirdi. Uşaq qəlbi tez sağalar. Lucy anasının ölümünə görə keçirdiyi sarsıntıdan tez özünə gəldi. Qısa bir zamanda qadınların sevimlisinə çevrildi və kətan dam altında təkərlər üstündə keçən yeni həyata tez alışdı. Ferrier isə qüvvətləndikdən sonra yaxşı bələdçi və mahir ovçu kimi özünü göstərdi. Tezliklə mormonların hörmətini qazandı və nəhayət vəd edilmiş torpaqlara gəlib çatandan sonra yekdilliklə qərarı alındı ki, bütün sakinlər kimi o da böyük və münbit torpaq sahəsinə layiqdir. Əlbəttə, Young və 4 əsas başçı Stengerson, Campbell, Johnson və Drebber xüsusi mövqəyə malik idilər. Ferrier öz sahəsində tirlərdən möhkəm çatı tikdi. Sonrakı illərdə əlavə edilmiş tikililərlə bu koma geniş həyətə çevrildi. Ferrier fərasətli adam idi. Əlindən hər iş gəlirdi. Dəmir kimi möhkəm bədəni ona səhərdən axşamacan işləməyə imkan verirdi. Buna görə də fermasında işlər yağ kimi gedirdi. 3 ildən sonra maddi vəziyyəti qonşularına nisbətən daha yaxşı idi. 6 ildən sonra imkanlı şəxsə çevrildi. 9 il keçdi. Varlı adam oldu. 12 ildən sonra isə Salt Lake City-də sərvətinə görə onunla müqayisə ediləcək 10 nəfər də yox idi. Salt Lake City-dən Wasat sıra dağlarına kimi John Ferrier adını hər kəs eşitmişdi. Onun dindaşlarını yalnız bir məsələ narahat edirdi. Heç bir əsas, heç bir məsləhət onu başqaları kimi özünə bir neçə arvad almağa məcbur edə bilməmişdi. Bundan nə üçün boyun qaçırtdığını açıqlamırdı, ancaq öz fikrindən də dönmürdü. Bəziləri onu qəbul etdiyi etiqada yetərincə sadiq qalmamaqda günahlandırırdı. Bir başqaları isə onun sadəcə xəsis olduğunu və artıq xərcə düşmək istəmədiyini hesab edirdi. Bəziləri də bunun səbəbini keçmiş məhəbbətdə və Atlantik okeanın sahillərində onu gözləyən sarışın qızda görürdü. Hər necə olursa olsun,
Feriye inadla subay qalırdı. Qalan şeylərdə isə o gəlmələrin inancına ciddi əməl edərək imanlı və düzgün adam kimi tanınmışdı. Lucy Feriye çatılı evdə böyüyür, hər işdə atalığına kömək edirdi. Təmiz dağ havası və şam ağaclarının şəfalı ətri onun anasını və dayələrini əvəz etmişdi. Vaxt ötür, ildən ilə o boyatır, canlanır, yanaqları allanır, addımlarını daha inamla atırdı. Feriyenin fermasının yanından keçən hər yolcu da taxıl sayəsində gəzişən ya da atasının mustangını əsl qərb qızı kimi incəlik və asanlıqla çapan qızın gözəl qamətini görən kimi çoxdan ölmüş hissləri birdən canlanmağa başlayırdı. Gönçə çiçəyə çevrilmişdi. John Ferrie ən varlı fermer olduğu il, Lucy Ferrie də bütün Utah'da ən gözəl qız hesab olunurdu. Əlbəttə, uşağın qadına çevrilməsini ilk hiss edən atası deyildi. Ümumiyyətlə, atalar nadir hallarda bunu hiss edirlər. Dəyişiklik elə tədricən və sezilmədən baş verir ki, onun dəqiq tarixini müəyyən etmək mümkün deyil. Kiminsə səsindən ya da əlinin toxunuşundan ürəyi çırpınmayınca və özündə yeni, möhtəşəm bir hissin cücərdiyini qorxu və qürurla duymayınca qızlar da bunu bilməzlər. Çox az qadın öz həyatında yeni mərhələnin başlandığını bildirən o kiçik və mənasız hadisəni xatırlamaz. Lucy Feriye üçünsə bu hadisə nəinki mənasız deyildi, hətta onun və başqalarının taleyinə təsir edən bir məsələ oldu. İsti iyun səhəri idi. Mormonlar arı kimi çalışırdılar. Onlar arı şanını özlərinə rəmz kimi boş yerə seçməmişdilər. Tarlalara, küçələrə işgüzarlıq bildirən uğultu hakim idi. Tozlu yollarla ağır yüklənmiş qatır sürüsü uzanırdı. Onlar qərbə tərəf gedirdilər. Çünki Kaliforniyada qızıl qızdırması başlamışdı. Yol isə seçilmişlərin şəhərindən keçirdi. Uzaq otlaqlardan qoyun və öküz sürüləri, yorğun köçərlərin karvanı da ora üst tutmuşdu. Bitib tükənməz səfər eyni dərəcədə həm insanları, həm də heyvanları əldən salmışdı. Bu rəngarəng izdihamın arasında Lucy Feriye mahir çapar kimi öz mustangını çapırdı. Onun üzü qızarmış, uzun şabalıdı saçları belinə tökülmüşdü. Atasının hansısa tapşırığı ilə şəhərə gedirdi. Yalnız iş və onu necə yerinə yetirəcəyi haqqında düşünən qız gənclərə xas qorxmazlıqla izdihamın ortasına atılmışdı. Uzun yolculuqdan zəifləmiş qızıl axtaranlar heyrətlə onun ardınca baxırdılar. Hətta heyvan dərisinə bürünmüş soyuqqanlı hindlilər də laqeyd qala bilməyib, məftunluqla bu ağ bənizli gözələ tamaşa edirdilər. Şəhərin lap kənarında böyük malqara sürüsü yolu bağlamışdı. 5-6 çoban sürü ilə bazara bilmirdi. Lucy hövsələsizlik göstərib sürünün seyrəldiyini zənn etdi və atını düz sürünün ortasına sürdü. Amma aralıqdan keçməyə macal tapmadı. Heyvan cərgələri yenidən bir-birinə qarışdı və o, gözləri qanla dolmuş, iri buynuzlu öküzlərin əhatəsində qaldı. Qız malqaranı idarə etməyə bacarırdı və buna görə də özünü itirməyərək hər imkanda atını irəli sürüb heyvanların arasından çıxmağa çalışırdı. Bədbəxtlikdən öküzlərdən biri bilərəkdən ya da təsadüfən mustangın böyründən vurdu və at dərhal qəzəblənib şahə qalxdı, fınxıraraq özünü ora-bura çırpırdı. Əgər Lucy mahir çapar olmasaydı, Mustang onu yəhərdən salardı. Vəziyyət təhlükəli olmağa başlamışdı. Mustang hər dəfə qabaq ayaqlarını yerə qoyanda böyrü buynuza ilişir, daha da qəzəblənərək şahə qalxırdı. Qız var gücü ilə yəhərdə oturmağa çalışırdı. Yoxsa onu ağır, qorxmuş öküzlərin tapdağı altında dəhşətli ölüm gözləyirdi. O nə edəcəyini bilmirdi. Başı fırlanır, cilovu tutan əli isə gücdən düşürdü. Tozdan və qızarmış heyvanların tər iyindən boğularaq cilovu əlindən buraxacaqdı ki, birdən yanında eşidilən səsdən anladı ki, ona köməyə gəliblər. Elə o an kiminsə qüvvətli, qarayanız əli hürkmüş mustangın cilovunu tutdu və onu öküzlərin arasından çıxarıb yol kənarına gətirdi.
Ümid edirəm sizə heç nə olmayıb miz, Lucy'nin xilaskarı ehtiramla dedi. Lucy onun sərt, qarayanız üzünə baxıb bərkdən güldü. Yaman qorxmuşdum, qız sadəlövlüklə dedi. Heç ağlıma da gəlməzdi ki, mənim ponçom öküz sürüsündən qorxar. Allaha şükür ki, yəhərdən yıxılmadınız. Köhnə ovçu gödəkçəsi geyinmiş, belində uzun tüfəngi olan ucaboy cavan atlı ciddi şəkildə dedi. O nəhəng və çal rəngli atın belində oturmuşdu. Siz yəqin John Ferrier'in qızısınız, deyə soruşdu. Sizi onun fermasının yanında görmüşdüm. Onu görəndə soruşun ki, St. Lucy'li Jefferson Hope'u xatırlayır mı? Əgər o həmin Ferrier'dirsə, vaxtı ilə atamla yaxşı dost olublar. Bəs nə üçün özünüz gəlib soruşmursunuz? Qız sakitcə dedi. Görünür bu təklif cavan oğlanın xoşuna gəlmişdi. Hətta onun gözləri də parıldadı. Məmnuniyyətlə, o dedi. Amma biz 2 aydır ki dağlardayıq. Mənə elə gəlir ki bu görkəmdə qonaq getmək yaxşı olmaz. Gərək bizi olduğumuz kimi qəbul edəsiz. O sizə çox təşəkkür edəcək. Lucy cavab verdi. O məni çox sevir. Əgər bu öküzlər məni tapdalasaydı, ömrü boyu əzab çəkərdi. Mən də, gənc ovçu dedi. Siz də? Axı siz nə üçün? Biz heç dost da deyilik. Ovçunun qarayanız üzünün daha da qaraldığını görüb, Lucy qəhqəhə çəkdi. Ürəyinizə salmayın, bunu elə belə dedim. Qız davam etdi. Əlbəttə, siz indi bizim dostumuzsuz. Bizə mütləq gəlin. İndi isə mən getməliyəm, yoxsa atam bir də mənə iş tapşırmaz. Hələlik. Oğlan enli sombrerosunu çıxarıb qızın kiçik əllərinə doğru əyildi. Lucy Mustang'ın başını sərt şəkildə çevirib onu qamçıladı və arxasınca toz buludu qaldıraraq geniş yolla çapmağa başladı. Kiçik Jefferson Hope yoldaşlarının yanına qayıtdı. O qaşqabaqlı idi, dinib danışmırdı. Onlar Nevada dağlarında gümüş axtarırdılar və Salt Lake City-yə tapdıqları mədəni emal etmək üçün pul yığmaq ümidi ilə qayıtmışdılar. Qəfil hadisə onun fikirlərini başqa istiqamətə yönəltməyənə qədər o da yoldaşları kimi tamamilə bu işə bağlanmışdı. Sierra mehi kimi təmiz və təravətli olan füsünkar qızın siması onun coşqun və azğın qəlbini dərinliyinə qədər silkələmişdi. Qız gözdən itəndən sonra o anladı ki, bundan sonra onun üçün yeni həyat başlayır və nə gümüş alveri, nə də başqa işlər bu gözlənilməz və hər şeyi üstələyən hisslərdən mühüm ola bilməz. Bu yeniyetmələrə xas ötəri aşiqilik deyildi. Bu, hökümlü və iradəli insanın şiddətli və coşğun ehtirası idi. O, hər şeyə nail olmağa alışmışdı və and içib özünə söz verdi ki, ondan asılı olan hər şeyi edib, nəyin bahasına olursa olsun, öz istəyinə indi də nail olacaq. Elə həmin axşam o John Ferrier'in evinə gəldi və bundan sonra onlara elə tez-tez baş çəkirdi ki, artıq evin adamına çevrilmişdi. John düz 12 il idi ki, vadidən kənara çıxmırdı və başı öz fermasına elə qarışmışdı ki, dünyada baş verən hadisələrdən xəbərsiz idi. Jefferson Hobbs isə onlara çox şey danışa bilirdi. Həm də elə maraqlı söhbətlər edirdi ki, həm atası, həm də qızı ona qulaq asırdı. O, Kaliforniyada pioner ilk yurt salanlardan olmuşdu. Xoş və məşum günlərdə baş verən xoşbəxt və bədbəxt hadisələrdən danışırdı. Hope, məskunlaşmamış torpaqlarda kəşfiyyatçı olmuş, dağlarda gümüş mədənləri axtarmış, ovçuluq etmiş və rançoda işləmişdi. Harada təhlükəli maceralar vardısa, Jefferson Hope həmişə orada olardı. Tezliklə Hope, qoca fermerin sevimlisinə çevrildi. Ferrier onu hey tərifləyirdi. Bu zaman Lucy susardı, amma onun qızarmış yanaqları, sevincdən parıldayan gözləri, qəlbinin artıq özünə aid olmadığını göstərirdi. Sadəlöv fermer bəlkə də bu aşkar əlamətləri hiss etmirdi, amma bunlar onun məhəbbətini qazanmış oğlanın gözündən qaçmamışdı. Bir dəfə yay axşamı Hope atla fermaya tərəf çapırdı. Evin kandarında dayanmış Lucy onu görüb qarşılamağa çıxdı. Hope atını çəpərə bağlayıb çığırla irəllədi. Mən gedirəm Lucy. O qızın əlindən tutub mehribanlıqla gözlərinə baxaraq dedi. Mən sizdən mənimlə indi getməyinizi xahiş etmirəm. Amma qaydandan sonra mənimlə getməyə razı olarsınızmı? Bəs nə vaxt qayıdacaqsınız? Lucy gülümsəyərək qızardı.
Uzağı 2 aydan sonra. Gəlib sizi aparacağım əzizim. Heç kim bizim aramıza girə bilməz. Bəs atam nə deyər? Əgər mədənlərdə işlər yaxşı gedərsə, o razılaşacaq. Buna şübhə etmirəm. Yaxşı, əgər atamla götür-qoy edibsinizsə, daha nə deyə bilərəm? Qız üzünü onun geniş sinəsinə sıxaraq pıçıldadı. İlahi, sənə şükürlər olsun. O xırıltıyla dedi və əyilib qızı öpdü. Demək, həll olundu. Sənin yanında qaldıqca getmək daha da çətinləşir. Məni kanyonda gözləyirlər. Hələlik, əzizim, 2 aydan sonra görüşərik. O nəhayət qızdan ayrılıb atına mindi və dönüb geriyə baxmadan 4 nala çapdı. Sanki qızı bir dəfə də görsəydi, gedə bilməyəcəyindən qorxurdu. Lucy darvazanın yanında dayanıb o gözdən itənə qədər arxasınca baxdı. Sonra Yutanın ən xoşbəxt qızı kimi evinə döndü. İkinci fəslin sonu.